vaxtınız xeyir, mən Günəyə Qacarova. Deməli, bugünkü dərsimiz bitmiş zamanlara aid olacaq. Çox tələbənin bu bitmiş zamanlarda, necə zamanlarda problem olur, ümid edirəm ki, sizə köməklik edə biləcəm. Deməli, bugünkü dərsimiz bitmiş zamanlarda və başlayıram indiki bitmişinə, yəni present perfect-nə. İndiki bitmiş zaman forması. İndiki bitmiş zaman forması birinci Azərbaycan dilində izahını verim ki, necədir? Məsəl üçün deyirəm, otaq misal üçün istidir. Bu hal-hazırda otağımızın isti olduğunu bildirir. Və deyirəm, kimsə pəncərəni bağlayıb. Artıq kimsə pəncərəni bağlayıb. Hadisə baş verib, kimisə pəncərəni bağlamalı. Nəticəsi göz qabağındadır ki, pəncərə hələ də bağlıdır, otaq istidir. Yəni, bu hadisə baş verib, nəticəsi göz qabağında olan hərəkət budur. Məsəl üçün, səhər qalxırıq, eyvandan baxırıq, pəncərdən baxıram ki, yer islahdır. Artıq bilirəm ki, yağış yağıb. Baxın, yağış yağıb. Hadisə baş verib, nəticəsi göz qabağındadır. Bu zaman forması present perfect adlanır. Tərcüməsi, übüsü 4-dür. Mənim əsas, yəni bu cümlələrdə bunları tapmağa kömək eləyən bir düsturum, düstur deyənə nədir, quruluşu necədir, onu öyrənməliyəm və zaman zərflərimi. İlk öncə düsturumu öyrənim ki, present perfect düsturu mübtəda, üstə gəl, have və yaxud da has, üstə gəl feilin üçüncü forması. Yəni, have, has, baxın bu nə idi? Məndə bilirəm ki, he, she, it-də, yəni üçüncü şəxsin təkində has olacaq, qalanlarında həv olacaq. Və feilin üçüncü forması. Feilin üçüncü forması da qaydasız feillərdə 100-də yaxın bizə lazımdır, elə onları öyrənsək kifayətdir. Çox da əlbəttə, amma 100-dən öyrənsək kifayətdir. Deməli, bizə burada qaydasızlarda üçüncü forma olur. Məsəl üçün, go, went, gone. Artıq mən üçüncü forma bilim, gone-dır. Və yaxud da qaydalarda isə id ilə aynı düzələcək. Gələk indi zaman zərflərinə. Bir qrafda zaman zərfini yazın. Zaman zərflərin başlayıram today, bugün, already, artıq, just, indicə, this week, this year məsəl üçün, bu il, bu həftə və yaxud da yazaq ever, never, heç. Never olan cümlədə başqa inkar olmaz, çünki özü inkardır. Bunu da burada deyim, xatırladım. Yet. Yet isə inkarın axırında gəlir. Yəni, əgər yet varsa, bilin ki, mənim bu cümləm inkar olmalıdır. Çünki yet inkarın sonunda gəlir. Yet, sonra, since, for. Yet hələ də deməkdir, since, bəri, for, məsəl üçün, for 2 hours, 2 saatdır ki, bu cür tərcüm olunur. Lately, recently, lately, recently, bunlar son vaxtlar, son zamanlar deməkdir. Deməli, bu qədər zaman zərfimi öyrənsəm, artıq mənə kömək edəcək ki, mən cümləmi bilim ki, hansı zamandır. Yəni, bunları görsəm, mən present perfect-də, variantlarda present perfect-də axtaracaq. Yaxşı. İndi bir cümlə yazaq. Məsəl üçün deyirəm, o, deyək ki, ev tapşırığını edib. Arpağın hadisə baş verib, nəticəsi göz qabağındadır ki, ev tapşırığı edilib. Deyirəm ki, he, he-dən sonra have the has olar, he has, to do homework. Bu, do-dulu birləşmədə əsas feilin do-du. Do-u mən üçüncü formaya çevirmək üçün do, did, done eləməliyəm. Üçüncü forma, he has done his homework. Burada hər hansı bir zaman zərflərində yaza bilərəm ki, uyğunlaşsın mənə, köməkliyim. Yaxşı, he has done his homework. Bu oldu, o ev tapşırığını edib. Gəlirəm indi bu cümlənin sualı necə düzəlir? Baxın, bu have-lə has mənim köməkçi deyilimdir. Və sual düzəldərkən have, has cümlənin əvvəlinə keçir. Deyirəm, has he done his homework? Bu olur, indiki bitmişi sual forması. Və keçirəm inkarına. Necə düzəldirəm? Deyirəm ki, he
Bax, nə ilə sual vermişəmsə mən cümləyə, həmişə olan inkar verməliyəm. Başqa bir şey yazmalı deyiləm. Hasn't sual vermişəmsə, has not, yəni he hasn't. He hasn't done his homework. O hələ də ev tapşırığını etməyib. Bu niyə hasn't bu qədər vurğuladım? Yəni, cümlələrdə fikir verilir ki, çox vaxt hasn't, məsələn, deyilir ki, olmaz. Ya harda hasn't görsəz, haven't görsəz, çıxın. Bu, başqa şeylər aiddir. Amma mən have və has-in inkarını bəzin özünə düzəldə bilmirəm, bəzin düzəldə bilirəm. Yadda saxlayaq ki, bundan sonraki qaydalarda bunları vurğulayacaq. Bu qaydaya aid olaraq da indi deyirəm. Present perfect-də, yəni indiki bitmişdə inkarın özünü düzələ bilir. Yəni siz belə görsəz deməyin ki, bu səhvdir. He hasn't done his homework düzəldə bildi. Aydın oldu, bunlar ehtiyatlı olur. Yaxşı. Gəlin indi bu zaman zərflərinin işlənməsinə ki, bir dəfə cümlədə zaman zərflərinə aid olanı yazaq. Deyək ki, she has already had her breakfast this morning. Baxın, indi sizə nəyi verməyəcəklər bu cümlədə? Mən indi bunları silin, baxın, bax, bu hissələr verilməyəcək. Deyəcək ki, bunları doldurun. Burada nəyi yazmaq lazımdır? Mən də A variantı misal üçün olsun, elə mənim öz variantım. Has, had deyəm. Baxın, əgər mən cümləmdə this morning-i görürəmsə, this morning-i görürəmsə, bu this morning hansındadır? Baxıram, baxın, this week var, this year var, demən this morning-də olar. Görürəmsə, bildim ki, cümləm indiki bitmişlədir. Elə olur də mənə imkan verir ki, indiki bitmişi yazım. Məsəl üçün, variantlar yazıram özümdən burada. Have deyəm. Has, have. Bir də D variantı yazaq. Has, has deyə. Yazmamışam, elə bir şey yox. Deməli, ehtiyatlı olaq burdan, indiki bitmişimin düsturunu yanına salıram. Mübtəda, üstə gəl have və yaxud da has, üstə gəl feilin üçüncü forması deyə. Have-li birləşmələri öyrənməliyəm, bax, burada mənə kömək olsundur. Bilirəm, biraz çətin gələcəksə, amma çətin hissəni də asanlaşdırmağı öyrənək, gəlin. Bilirək ki, indiki bitmişdə have-has verb üçlüsə, mənim burada she-yə görə birinci tərəfim nə olacaq has? Yəni, mən bu B variantını çıxıram have-ə görə. İndi has-i yazdım. Mübtədam she-dir. Bura has-i yazdım. Mənə lazımdır verb üçü tapmaq. Breakfast. Breakfast bir, mən bilirəm ki, bu olur have breakfast. Yəni, səhər yeməyi etməyin özü, məsəl üçün, necə getmək qıldısa, səhər yeməyi etmək, have breakfast. Səhər yeməyi etmək budur. Yəni, səhər yeməyi etmək həmi birləşmədir. Həmi birləşmədirsə, bu həm burada əsas verilsə, feilin üçüncü formasını çevirəndə necə olur? Have, had, had. Deməli, bu oldu have breakfast. Mən artıq biləcəm ki, mən həzi yazdığım verb 3-ü yazmalıyam. Bu həzi yaza bilmədim, bu ona görə getdi. Bu həzi yazamaram, bu ona görə getdi, qaldı bu. Deməli, she has already had. Yəni, özüm çətin bir dənə misalını yazdım ki, asan misallarla başa düşəsiniz. Bu testlərdə ehtiyatlı olursunuz, biraz çaşırsınız ki, bəs burada had var idi, bu ne had oldu? Yəni, məqsədim bu hissəni, çünki bu çətin hissəni başa düşməyinizdir. Mənim buradakı bu verb üçündür, baxın, hamısını ayıraq. Bu mənim mübtədam olsun. Bu mənim köməkçi film olsun. Bu da olsun verb üçün. Verb üçdə deyirək, have breakfast-ı have breakfast deyirəm. Yəni, verb üçə çevirirəm. Ona görə deyirəm, she had already had her breakfast this morning. Bu oldu mənim zaman zərfləm. Yəni, present perfect-də biraz çətin hissəmiz, amma inşallah başa düşdük ki, bu köməkçi, bu da əsas fiil olmalıydı. Yəni, bunun üçün də həvli birləşmələr var, tudulu birləşmələr var, meyikli birləşmələr var. Onları əzbər bilmək lazımdır ki, bura həll olunsun. Yaxşı. Gəlin, biraz asan cümlə edeyim. Sizi bu aqlıyorum. Burada çünki biraz çətinə qaçdıq. Deyək ki, o artıq gedib. Və yaxud da o
Jane. Buranın boyuna, burada da yet yazın. İndi A variantı have done, B variantı haven't gone, C variantı hasn't gone. Mən bilirəm ki, bax bu cümlə verdi. Artıq cümlədə yeti gördüm. Yet mənim zaman zərflərinin içində var. Cümləmi bildim, indiki bitmişləri. İndiki bitmişin düsturunu əzbərlədim. Həf, həz üstə gəl, vörb üç deyə. Yaxşı, C-nə görə hansı olar? Həz olar. Yəni, mən ona görə bunları çıxartdım. Yəni, həv olmaz axı. Hasn't gone, niyə inkar? Bayaqlar sizə deyəndə, bilmirəm, videonu sizə əvvəlinə baxın, dedik ki, yet olarsa cümləmi inkar istəyir. Azərbaycan deyəm, deyirəm, Jane hələ də getməyir. Onda nə yazacağım? Jane hasn't gone yet. Hasn't, has yazın, zörmüşdə going, gone deyə getirdim. Bu da oldu present perfect-in düzəlməsi. Keçək biraz daha detallarına. Ən çox qəbullarda düşünmüşsəniz. Bizim keçən il qəbulunda da var idi, ondan əvvəldə də bu hissələr var idi. Hansı hissələr? Qeydlər olaraq aparın, bunu yazın edilər. Deyirik ki, əgər mənim cümləm sual cümləsidir, hə? Bu çox önəmlidir, ehtiyatda olun. Sual cümləsidir və sual cümləsi başlayır when və yaxud da buna sinonim olan what time var. When, what time. When ilə what time ilə başlayarsa sualım. Heç vaxt bunların zamanı qəti şəkildə present perfect olmaz. Yəni, nə vaxt gördünüz ki, sizin cümləniz present perfect ilə başlayır, when ilə what time ilə başlayır. Həmin variantda mütləq bir variantda present perfect verəcəklər. Amma o da ola bilir ki, olmaz. Deməli, when ilə what time ilə sonra present perfect gəlməz. Bir sözlə, have, has gəlməz. Gəlməyini bunun bir versiyası baxın. Since deyə, since when deyə bir şey var. Since when. Baxın, əgər o dəqiqə when-i görməyin cümlədə, görün əvvəl bu boşluğu yenərdimi? Bax, since when olarsa isə, elə özündən sonra present perfect istəyir. Present perfect istəyir. Deməli, bir qayda olaraq əzbərlədik. When, what time, özündən sonra present perfect istəməyəcək, amma since when isə özündən sonra present perfect istəyəcək. Present perfect deyəndə düz durumu yadıma saldım. Bu da oldu, mənim əsas baxım bu hissələrdən ulduz qoymuyor ki, bu qəbul çox tez-tez düşür, dəhşət tez-tez düşür. Deməli, when, what time-dən sonra present perfect olmaz, amma since when-dən sonra olmaz. Bir qeyd yenə yazaq. Deyək ki, bu qeyd verildi, bir qeyd ki yazmam. Bu biraz çətin hissələrdən biridir. Yəni, bizim bu, mən bu videoda artıq testlərin çətin levelləri hansılarda onlardan deyirəm. Deyirik ki, since present perfect-i gətirdik, yaxşı, bunu bildik. Əgər since bağlayıcı olarsa cümlənin ortasında, bağlayıcı ortada gəlir ən çox. Əvvəl də gələ bilər, amma ən çox ortada gəlir. Baxın, istisna olaraq belə bir şeydir. Ümumiyyəcə, uzlaşma dərsində, məsələn, bundan sonra gidiyorlar, bunları çəkəcəm, uzlaşma dərslərində belə bir şey var. İki cümlə verilir bir testdən. Bir tərəfində bir boşluq, o bir tərəfdə boşluq, deyir ki, zamanlarını tapın. Və həmişə belə bir şey olur ki, əgər bu zamanım indiki zamanlardansa, mən bura keçmişə getmirəm. Yəni, mən burada keçmişdirsə, mən burada gələcəyə getmirəm. Bir sözdən, keçmişdən gələcək, indiki ilə keçmiş uzlaşmır. Yəni, əgər bura indiki zamanın hər hansı bir zaman kateqoriyasındadırsa, bu tərəfi mütləq o zaman kateqoriyasından yazmalıyam. Yəni, uzlaşdırmalıyam eyni zaman zərfləri, yəni eyni zamanlarla. Amma bu sins. Deyir ki, mən bu qaydanı pozaram. Yəni, cümlədən sonra past simple gətirə bilərəm, sinsdən sonra past simple. Past simple da necədir? Məsəl üçün, sadə keçmişləri, was, were ola bilər. Fiilin sonuna idə artırmaq, onda past simple düzəlir. Sinsdən sonra past simple olanda sinsdən əvvəl present perfect gələr. Present perfect olar. Yəni, bilirsən, bu sinsdir ki, ortanı qatır, deyir ki, mən present perfect ilə past simple uzlaşdıram. Başqa onu bağlayıcı eləmir. Çünki, əgər bura present perfect isə, bura da present simple olmalıdır. Çünki, bu present isə, bu da present olmalıdır. Heç o past olmaz.
Amma cümlədə ehtiyatlı olaram. Since varsa, present perfect ilə past simple uzlaşdıra bilir. Deməli, bu indiki bitmişə aid olan videomuz idi. Qalan digərlərini çaxdı, digər bitmiş zamanlarda çəkəcəm. Yenə deyirəm, hansı bir sualınız olsa, videonun altında suallarınızı verin və ya testiniz varsa testlərdə yazın. Mən onların cavablarını bildirim. Ümid edirəm ki, başa düşdük. Yenə deyirəm, indiki bitmiş zamanı yaxşı bilmək üçün bir zaman zərflərini bilməliyəm. Üst durlarını bilməliydim. Bir də bu sizi bilsəm və bu qaydanı bir mod time bilsəm, indiki bitmişi biləcəyik. Bu qədər, hələlik digər videolarda, digər zamanlarda izah edəcəm inşallah. Sağ olun.